Salam əziz şagirdlər. Biz ev şəraitində idman hərəkətlərinə başlayırıq. İlk öncə yerində qaçış hərəkətləri olacaq və yerində qaçış hərəkətləri ev şəraitində 30 saniyə ərzində kifayət edir. Başlayırıq. Birinci yerində qaçış hərəkətləri. İkinci hərəkətimiz ayaqların arxaya qaçış hərəkətidir. Bu da 30 saniyə ərzində kifayət edir. Daha sonra isinmə hərəkətlərinə başlayırıq. İsinmə hərəkətləri deməli 6-8 dəfə olur və isinmə hərəkətləri sadə hərəkətlərdir. İlk hərəkətimiz başdan başlayır. Birinci bel düz, başın qabağa və arxaya hərəkəti 6-8 dəfə edə bilərsiniz. Biz bunu 8 dəfə edirik. Daha sonra boynun dairəvi hərəkəti sağ və sol tərəfdən 8 dəfə. Sonra isə keçirik çiyin hərəkətlərinə. Çiyin hərəkətləri də 8 dəfə eyni, irəliyə və arxaya. Sonra qolların dartılması 6 dəfə hər biri. Sonra qolların dairəvi hərəkəti irəliyə və arxaya hər biri 8 dəfə. Daha sonra bu hərəkət, o da hər biri 8 dəfə irəliyə və arxaya. Sonra bu hərəkət sağ tərəfdən və sol tərəfdən hər biri 8 dəfə. Sonra belin dairəvi hərəkəti. Sağ və sol tərəfdən hər biri 8 dəfə. Sonra ayaqlarımızı düz qoyuruq və əllər pəncəyə doğru hərəkət edir 8 dəfə. Sonra ayaqlarımızı biraz aralayırıq. Bu da eyni 8 dəfə yan oturuş. Və dizimiz qatlanılmır. Thank you.
Daha sonra dəyirman hərəkəti. Eyni 8 dəfə. Sonra dizin dairəvi hərəkəti. Sağ və soldan hər biri 8 dəfə. İsinmə hərəkətləri qutardı. İsinmə hərəkətlərindən sonra keçirik xüsusiləşmiş hərəkətlərə. Xüsusiləşmiş hərəkətlərdə 8-10 dəfə olur və biz xüsusiləşmiş hərəkətləri 10 dəfə edirik. Xüsusiləşmiş hərəkətlərdə əgər ağır olarsa, ev şəraitində 30 saniyə ərzində özümüzə istirahat verə bilərik. Başlayırıq. Birinci körpü hərəkətidir. 10 dəfə edirik. Daha sonra bu biraz aktiv hərəkətdir. Bunu da 10 dəfə edirik. Ulduz hərəkəti. Sonra isə bel hərəkətlərinə gəlirik və bel hərəkəti də eyni 10 dəfə. Burada ancaq yuxarı ətraf işləyir. Daha sonraki hərəkətdə də hər iki ətraf işləyir, həm aşağı ətraf, həm yuxarı ətraf. Yenə 10 dəfə və aşağı ətrafı işlədəndə dizlər qatlanılır. Daha sonra qarın boşluğu üçün hərəkətlər edirik. Bu sadə hərəkətdir. Ayaqlarımızı sığallayırıq. Bunu da 10 dəfə. Sonraki pres hərəkətimiz, əlləri yan tərəfə, davan tərəfə gətiririk 10 dəfə. Və xüsusiləşmiş hərəkətlər qutardı. Xüsusiləşmiş hərəkətlərdən sonra keçirik sonuncu hərəkətimizə. Elastik hərəkətlərə. Elastik hərəkətlərdə də 3-5 dəfə etmək kifayət edir. Birinci ayaqlarımızı uzadırıq və əllərimizi çalışırıq dabana doğru dartmağa. Daha sonra bunu da eyni, say eyni olaraq qalır 5 dəfə. Sonra isə kəpənək hərəkətinə başlayırıq. Kəpənəyi də 5 dəfə.
İrəliyə doğru özümüzü dağıtırıq. Sonra dizimizi özümüzə, sinəmizə tərəf sıxırıq və belimiz düz qalır. 10 saniyə ərzində bunu saxlayırıq. O biri de aynı şekilde. Sonra ise axırıncı bunu 3 dəfə edirik. Yuxarıda nəfəs alırıq, aşağıda veririk. Və beləliklə idman dərsimiz başa çatdı. Sağ olun, sağlıqla qalın.